Salam, hörmətli müəllimlər. Mən Ceyhun Əhədov, Taimin Təhsildə Araşdırma və İnkişaf Mərkəzinin coğrafiya təlimçisiyəm. 16 illik pedaqoji təcrübəyə malikəm. Pedaqoji fəaliyyətim sırasında orta ümumi təhsil məktəblərində daimi müəllim kimi fəaliyyət göstərmişəm. Daha sonra özəl sektorda çox böyük təcrübəyə malikəm. Bu sahədə, liseylərdə və hazırlıq mərkəzlərində coğrafiya müəllimi və eyni zamanda fən rəhbəri kimi fəaliyyət göstərmişəm. Bu müddət ərzində hal-hazırda özəl liseylərdə fəaliyyət göstərirəm və eyni zamanda Təhsildə Araşdırma və İnkişaf Mərkəzində fəaliyyət göstərirəm. Bakalavr və magistr təhsilimi Lənkəran Dövlət Universitetində coğrafiya müəllimliyi və müvafiq olaraq fiziki coğrafiya istiqamətində almışam. Pedaqoji fəaliyyətim müddətində bir neçə təlim və konferanslarda iştirak edib, diplom və sertifikatlarla təltif olunmuşam. Coğrafiya nəzəriyyə kitabının, izahlı məsələ kitabının, eyni zamanda xarici təhsil sisteminə uyğun yazılmış test toplusunun həm müəllifiyəm və tezliklə satışda olacaq Təhsildə Araşdırma və İnkişaf Mərkəzinin coğrafiya məsələ kitabının həm müəllifiyəm. Bilik və bacarıqlarını artırmaq, yüksək nəticələr əldə etmək istəyirsənsə, sən də bizimlə bərabər Taimdə peşəkar müəllimlərlə hazırlaş.